Pirotexniki, eləcə də yüksək səs yayıcı qabiliyyətə malik partlayıcı məmulatların satışını təşkil edən şəxslər saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə paytaxt sakinləri Novruz Əsədov və Eldar Hüseynov Lökbatan qəsəbəsində ticarət mərkəzlərindən birində yüksək səs yayıcı qabiliyyətə malik pirotexniki vasitələrin satışını gizli şəkildə həyata keçiriblər. Onlar barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə protokol tərtib edilib.